Dolların bahalaşması, manatın məzənnəsinin düşməsi bir vətəndaş olaraq məni sevindirir. Bu açıqlamanı xalq artisti Ağadadaş Ağayev bildirib. Müğənni vurğulayıb ki, əsas məmləkətin, vətənin, dövlətin büdcəsi bizim üçün çox önəmlidir. Çoxları dolların qalxmasına neqativ münasibət bəsləyir, amma dolların bahalaşması, manatın düşməsi bir vətəndaş olaraq məni sevindirir. Ona görə ki, biz ixracat ölkəsiyik, bizim ixracatımız daha çoxdur, nəinki istehsalımız. İstehsalla bağlı bizim hələ də problemimiz var. Amma bizim əsas ixracatımız neft-qazdır. Neft-qazımızı bütün dünyaya satırıqsa, bu dollar üzərindən satılır, düzdürmü? Biz, məsələn, 1 milyon dollar neft satdıq, qazandığımız 1 milyon dollar da olur. Amma biz onu vətəndə dəyərləndirəndə olur 1 milyon 600 min manat və bu bizim büdcəmizə birbaşa müsbət təsir göstərir. Əsas məmləkətin, vətənin, dövlətin büdcəsi bizim üçün çox önəmlidir. Əcəb olub, dollar qalxıb. Manatın məzənnəsinin aşağı düşməsindən sonra dollarla kredit götürən vətəndaşların ödəmə qabiliyyətinin çətinləşməsi ilə bağlı suala cavab verən xalq artisti deyib ki, dolların qalxması bizlər üçün müəyyən problemlər yarada bilər. Düzdür, banklardan dollarla kredit götürənlər var. Belə problemlər bəlkə də məndə də var. Büdcəm, sənin büdcən, onun büdcəsi, bunlar müvəqqəti haldır. Bunların hamısı öz yerini tapacaq. Bəlkə də mənim bu sözlərimi irad tutanlar da olacaq. Öz vətənini, öz millətini, öz dövlətinin pul dəyəri o zaman dəyərə minir ki, o Amerika dollarının, Avropa avrosunun qarşısında aciz qalmasın, daxili bazarımızda dəyərini tapsın və büdcəmizin zənginləşməsinə kömək etsin. Mən bunu belə başa düşürəm. Və salam, bu mənim subyektiv fikrimdir. Xatırladaq ki, bu sözləri xalq artisti Ağadadaş Ağayev deyib.